Əmi, düzəlməyən motosiklet var. Var. Hansı model və hansı markadır? Bu hər iki servisə gəlir. Təşəkkür edirəm əmi. Salam, hər vaxtınız xeyir. Əziz Street Motors izləyiciləri. Amerika hərracından qəzalı və ya texniki nasazlığı olan motosiklet və ya bayk gətirmişsə, fərqi yoxdur ki, bundan asılı olmayaraq təmir etməyə servis tapa bilmirsinizsə, bizim servislərimizə müraciət edə bilərsiniz. Peşəkar ustalarımız tərəfindən sizin baykınızda hər hansı bir texniki və daxili nasazlıq varsa, onu tapıb yaxın zaman ərzində aradan qaldırıb tam saz, tam ideal şəkildə sizə təhvil veririk. Gördüyünüz Honda VTX 1300 modelimiz Amerika hərracından yüngül xəsarətlə və yüngül texniki göstərici problemi ilə bağlı yaxınlaşıb servisimizə. Bu motosikletimiz mexa ustamız tərəfindən tam ideal qaydada gördüyünüz bəzi işləri tam ideal qaydada görüb müştərimizə tam saz vəziyyətdə təhvil veriləcək. Siz də motosikletinizi təmir etmək istəyirsə və ya usta tapa bilmirsinizsə, yaxınlaşıb bizim servislərimizə müraciət edə bilərsiniz.